Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli rayon mərkəzləşdirilmiş kitabxana sisteminin Səngərli Kənd Kitabxana filialının fəal oxucusu Səfərova Aytəkin bugün mən sizə Azərbaycanın milli qəhrəmanı Quliyev Zabit Adiloğlu haqqında qısa məlumat vermək istəyirəm. Quliyev Zabit Adiloğlu 6 iyun 1975-ci ildə Kürdəmir rayonunun Ərəbxana kəndində dünyaya gəlib. Orta təhsilini də burada alıb. 1993-cü ilin sentyabrında Kürdəmir rayon hərbi komissarlığı tərəfindən milli ordu sıralarına çağrılıb. Qarabağ bölgəsində gedən ağır döyüşlərdə çevikliyi və şücayəti ilə tezliklə yoldaşları arasında nüfuz qazanır. O, Füzuli, Ağdam, Ağdərə və Tərtər bölgələrində gedən döyüşlərdə rəşadətlə vuruşur. Sərrast atıcılıq qabiliyyəti ilə düşmən onlarla texnikasını məhv edir. Təkcə Seysulam kəndində baş verən döyüşlərdə qarşı tərəfin 4 tankını vurur. Məkirli ermənilər tərəfindən cəlb etdiyimiz müharibənin ağrı acılarını o da qeyrətli vətən oğulları ilə birgə yaşayıb. Mahir atıcı kimi tanınan Zabit Quliyevin həyat yolu gənclərimiz üçün də bir örnəkdir. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 salı fərmanı ilə Quliyev Zabit Adiloğluna Azərbaycanın milli qəhrəmanı adı verilib. Vətən sağ olsun.